Salam dostlar, müasir Azərbaycan gəncinin uğurlarını izləyənlər, xoş gördük sizi. Müasir dövr daim inkişafı tələb edir. Biz özlərimizdə çalışmalıyıq və zamanın tələbi ilə ayaqlaşmalıyıq. Dövrün əsas tələbi isə elmli olmaq, hadisələrdən düzgün nəticələr çıxarmaq, yəni bir sözlə dalğanı tutaraq nəyəsə nail olmaqdır. Bugünkü qonağımız da məhz belə insanlardandır. Hər şeyi çatdırıb, gözəl təhsil alıb, gözəl ailəsi var, gözəl övladları var və danışacaq çox şey var. Onu tanıyacaqsınız, amma ilk sujetimizdən sonra. Əziz maqlar, tələbə rubrikasının bugünkü görüşündə Bakı Musiqi Akademiyasındakı dostlarımızın görüşünə gəlmişik. Musiqini hamı sevirik. Necə deyərlər, musiqsiz bir günümüz olmasın. Ancaq onunla ciddi məşğul olub özünə peşə kimi seçənlər var ki, onların tədris prosesini öyrənməyə gəlmişik. Bugün bu akademiyada təhsil alan tələbələr sabahın dirijorları, bəstəkarları və ifaçılardılar. Yaradıcı adamların təhsil aldıqları məkanlar da maraqlı olur. Axı burada yalnız dərs getmir, məşqlər, konsertlər. Elə bil müəllimlərlə münasibət də başqadır. Tələbələrlə müəllimlər sanki həmkardılar. Sənətlə bağlı olan ali məktəblərə daxil olmaq üçün adi imtahandan əlavə həm də qabiliyyət imtahanları vermək lazımdır. Görəsən, gələcək ifaçıdan hansı qabiliyyətlər tələb olunur? Musiqini duymaq qabiliyyəti, musiqini eşitmək qabiliyyəti, hiss etmək, bu çox vacib şeydir. Sonra bildiklərini, hiss etdiklərini ifadəli alətlərində göstərmək. Bu çox böyük qabiliyyətdir. Bakı Musiqi Akademiyasında yüzlərlə tələbə təhsil alır, amma tanınmış musiqiçilərin sayı çox deyil. Maraqlıdır, bu sənətdə kimlər tanınır, kimlər uğur qazanır? Bu sənətdə uğur qazanmaq üçün, uşaqlar üçün, gənc musiqiçilər üçün öncə istedad lazımdır. Ancaq tək istedad azdır. İstedadı işləmək, öz üzərində, musiqi qulaq asmaq, dünya görüşlərini artırmaq, hər şeydən əvvəl onlar Azərbaycan musiqisini, Azərbaycan mədəniyyətini dərindən bilməlidirlər. Tələblər çox yüksəkmiş. Yalnız musiqi sənətinə ürəkdən bağlı olanlar bu peşəni seçə bilərlər. Musiqiyə təhsil aldığın 4 ili yox, bütün ömrünü həsr eləməlisən. Musiqi sənin üçün nə ifadə edir? Musiqi mənim üçün bir həyatdır və mən bu sənətlə artıq uşaqlıqdan məşğul oluram. Bu sənət nə qədər çətin olsa da, bir o qədər də gözəldir. Gəl dostlarımızdan imtahanlar barədə də soruşaq. Görək, akademiyada imtahanlar necə keçir? Müəllimlər və tələbə yoldaşların qarşısında çıxış etmək nə qədər məsuliyyət tələb eləyir? Bax, buna deyərəm imtahan. Özümü bir anlıq səhnədə təsəvvür edib həyəcandan dəhşətə gəldim. İmtahanlarımıza az qalır və bizdə gərgin məşqlər, hazırlıqlar gedir. Kvartetə daha çox üstünlük veririk və çalışırıq hər gün məşqlər edək. Və qarşıda istəyirik daha çox konsertlərə çıxaq. Aydındır ki, bizim hər gün dinlədiyimiz musiqi ilə bu auditoriyalarda, bu zalda dinlənilən, ifa edilən musiqi eyni deyil. Klassik musiqi insanda tamam başqa keyfiyyətlər tərbiyə edir. Amma mənə yenə də maraqlıdır. Akademiyada ali təhsil alan tələbə dərsdən əlavə gündəlik hansı musiqini dinləyir? Axı onun da müasirlərdən bir kumiri olmalıdır. Əsərlərinə əlavə təbii ki, digər musiqi janrlarına da qulaq asıram. Məncə, hər bir janr gözəldir, əgər o janrda kifayət qədər gözəl keyfiyyətli musiqi bəstələnibsə. Pop, caz, hər cür janrı sevirəm. Belə ən çox Frank Sinatra'nın mahnılarını çox sevirəm. Kumirim olaraq isə klasik piyanoçulardan Christian Zimmermann'ı çox bəyənirəm. Dinlədiyimiz hər musiqi bizə təsir edir. Bugün biz musiqini yaradan yaradıcı gənclərlə tanış olduq, onların dərs prosesi ilə tanış olduq və bu görüş bizə çoxlu maraqlı dostlar qazandırdı. Həm də bugün tanış olduğumuz gənclərin musiqiyə ali münasibəti var. Məncə onların verdiyi hər bir informasiya bu sahəyə marağı olan gənclər üçün faydalı oldu. Gələn görüşlərdə görüşənə dək dostlar. Hələlik! Qonağım Zinət Məmmədova Azərbaycanda daxili və xarici biznes münasibətləri üzrə 5 illik təcrübəyə malikdir. Buyur, Zinət. Zinət, xoş gəlmişsən. İlk olaraq sənə təşəkkürümü bildirirəm gəldiyin üçün. Düşünürəm ki, səninlə qurduğumuz bu söhbət həqiqətən gənclərimizə çox faydalı olacaq. Əsasən də sənin təcrübələrini eşitsələr, çox təəccüblənəcəklər. Gəl elə vaxt itirmədən başlayaq. Başlayaq.
Çox minnətdaram məni dəvət etdiyiniz üçün. Mənim üçün çox xoşdur sizinlə bir arada bu ortamda olmaq. Hansı sualları versəniz, tam səmimiyyətlə, tam təcrübələrimi paylaşaraqdan, insanlara da faydalı olaraqdan danışmağa çalışacağam. Çox gözəl. Zinət, gəl elə başlayaq sənin təhsilindən. Çünki uzun bir müddət təhsil almışsan bir sahədə, amma hazırda tam başqa bir sahədə uğurlu bir xanım kimi qarşımızdasan. Bəli, mən təhsilimi almışam diplomatiya sahəsi üzrə. İlk olaraq mən bakalavr təhsilimi aldım Azərbaycan Respublikası Prezidenti Yanında Dövlət İdarəçilik Akademiyasında. Həmin universitetə daxil olarkən də yüksək balla girmişdim, 600 baldan yuxarı toplamışdım. Deməli, çox uğurla keçdi bizim təhsilimiz və bu mərkəzi mən bitirdim, qırmızı diplomla, fərqlənmə diplomu ilə bitirdim. Daha sonra mən daxil oldum, diplomatiya sahəsini yenə davam etdirdim. ADA Universitetinə daxil oldum və 2 ildə həmin deməli universitetə master dərəcəsi aldım, yəni magistratura dərəcəsini. Bəli. Amma bilirsiniz necə, mən əsasən əgər təcrübələrimi paylaşıramsa tələbələrə və ümumiyyətlə gənclərə onu tövsiyə edərdim ki, yəni yalnız belə fikirləşilməsin ki, mən universitetə daxil oldum və bununla da hər şey yekunlaşdı və ya da ki, universitetə daxil oldum və yalnız mən öz mənə keçilən fənlərlə yekunlaşmalıyam. Və ya diplomu aldım və hər bir iş bitdi, bununla da kifayətləndi. Bəli, bəli. Yəni hətta onu tövsiyə edərdim ki, universitetlərə başladığı vaxtdan etibarən hətta biz üçün proqramlarda təcrübələri keçə bilərlər. Çünki bilirsiniz, korporativ mühit tamam başqa bir şeydir. Sizin oxuduğunuz təhsil məkanı tamam başqa bir şeydir. Sizin öyrəndiklərinizlə əslində tətbiq olanlar arasında fərq böyük olur. Ona görə bacardıqları qədər, məsələn, universitetə daxil oldular, bu çox gözəl. Mütləq şəkildə, məsəl üçün, universitetin özünün müəyyən dərnəklərində, müəyyən bir qruplarda, eyni zamanda, belə deyim sizə, təşkilatlarda, gənc təşkilatlarda və yaxud da ki, eyni zamanda müəyyən təcrübə proqramlarına qoşula bilər, pulsuz işləyə bilərlər, özləri üçün təcrübə yığa bilərlər, ondan sonra o uzun müddət dən sonra onlara çox müsbət bir geri dönüşə deyəcək. Buna tamamilə əmin ola bilərlər. Hər universitetin özünün müəyyən karyera mərkəzləri olur. Çox yaxşı olardı ki, tələbələr ilk günlərdən, yəni artıq universitetlərə başladığı ilk gündən həm karyera mərkəzindən birbaşa əlaqədə olsunlar. Çünki aydın universitetlər özləri də çox maraqlı olurlar ki, onların tələbələri yaxşı yerlərdə təmsil olunsunlar, belə deyərdim. Məsəl üçün karyera mərkəzləri aydın belə şanslar yaradır ki, üçün işçilər və tutalım ki, tələbələr arasında bir görüş günləri keçirə bilər. Və bu görüş günləri çox vacibdir onlar üçün. Yəni, mütləq iştirak edəsinlər bu görüş günlərində. Bu zaman öz CV-lərini verə bilərlər. Ən azından öz adlarını xatırlada bilərlər. Və ya bir dəfə veriblərsə CV-lərini ondan sonraki xatırlatma edə bilərlər. Ən azından verdikləri bir maraqlı bir sualla yaddaşda qala bilərlər. Yadda qala bilərlər, məsəl üçün. Və ya da ki, ən azından o şirkəti tanıya bilərlər ki, doğrudan da mən o şirkətdə işləmək istəyirəmmi? Çünki biz universitetdə hamı oxuyur, amma bəlkə də heç də hər kəs bilmir ki, onun işləmək istədiyi yer haradır. Yəni həmin yermi işləyib, işləmək bəlkə tam başqa bir profildədir əslində onun maraqları, amma tam başqa bir sahə üzrə oxuyur. Bu da mümkündür. Dediyim ki, bu karyer mərkəzlərindən deməli daim kontaktda olmaları. İkincisi, deməli indiki vaxtda elə bir sistem, elə bir elektronlaşıb ki, çox yaxşı olar ki, məsəl üçün tələbələr artıq 4-cü kursunu sonlarına doğru öz CV-lərini göndərsinlər. Çünki indiki vaxtda yəni yaxınlaşıb CV vermək sistemi deyil sistem. Hər bir şey onlayn şəkildə. Onlayn şəkildədir. Onlayn olaraq deməli öz CV-lərini göndərsinlər. Müxtəlif məsələn dediyim ki, ola bilər ki, təcrübələri az olduqlarının dərhal şirkətlər olaraq qəbul etmək çox maraqlı olmasınlar. Amma məsəl üçün internship proqramlarından görə bilərlər, hətta deməli universitetdə qutarandan sonra. İnternship proqramından sonra çox yaxşı namizədlər həmişə saxlanılır, yəni iş yerlərində. Ona görə biz də əgər doğrudan da keyfiyyətli namizədlərdirlərsə, onlar həmişə axtarılacaqlar. Yəni bu belə bir tendensiya deyil ki, yox, xeyr, mən mütləq təcrübəm olmalıdır. Mən təcrübə ancaq təcrübəliləri qəbul edirlər. Ancaq məsəl üçün tam ki, gərək yüksək pozisiyaya deməli yüksək pozisiya, məsəl üçün, mən ancaq verə bilərəm sənədlərimi. Xeyr, ən aşağı pozisiyadan başlaya bilərlər və elə 100% şirkətlərdə və hansı bir dövlət orqanlarında 100% inkişaf edəcəklər. Zinət, bax, sənin ölkəmizdəki uğurlu təhsilindən danışdıq, amma sən bununla kifayətlənməmişsən. İstəyirəm, bizə biraz Britaniyadakı təhsilinlə bağlı, təcrübələrinlə bağlı məlumat verəsən. Necə oldu, necə qərar verdin? Britaniyada mənim təhsilim nə mənadaydı? Yəni ki, mən daha çox onlayn proqrama qoşulmuşdum. Yəni ki, mən birbaşa Londonun özünə getməmişdim. Onlayn proqrama qoşuldum və onlayn proqramla deməli sırf biznes sahəsi üzrə müəyyən təcrübələrin əldə edilməsi və yaxud da ki, həmin o təcrübələrin belə deyim, onlayn şəkildə testlərdən keçməklə və yaxud da ki, müxtəlif kursları götürməklə əldə etməklə bu cür bir formatda bir deməli belə deyim, təhsil idi. Hər dəfəsində müəyyən bir sertifikatlarla tərtif olunurdu və ən axırda bir sertifikat tamamilə həmin o təhsilimin olması haqqında bir belə deyim, nəticə oldu belə deyərdim. Bu da çox maraqlı idi mənim üçün. Biraz
yorucu idi. Ona görə ki, mən iş deməli zamanı bunu edirdim, işləyərəkdən bunu edirdim. Amma müsbət cəhəti olub ki, eyni zamanda vaxt itirməmisən. Tamamilə. Bəli. Və bunun daha böyük üstünlüyü onun ibarətdir ki, məsələn, bu elə bir sertifikatdır ki, bu sizin yalnız təhsilini göstərmir, eyni zamanda sizin iş təcrübənizi göstərən bir sertifikatdır. Və ona görə yəni təklif edirdim ki, əgər siz artıq işləyirsinizsə və əgər belə xüsusi getmək bir şansınız yoxdursa xaricə. Niyə də yox, yəni onlayn şəkildə bunu edə bilərsiniz, hansı bir imtahanlardan keçmək. Siz belə ala bilərlər onlayn şəkildə. Tamamilə belə mümkündür ölkəmizdə. Zinət, bax bir məsələ var ki, sən bizə qeyd eləmədin ki, bax bu 6 illik diplomatiya təhsilindən əlavə biznesə maraq səndə harda yarandı? Erkən yaşımda 5 yaşında məktəbə getmişəm. Və ümumiyyətlə mən bakalavrın 1-ci kursunu oxuyanda mənim 16 yaşım var idi. Sadəcə olaraq mənim belə deyim ingilis dili biliklərim kifayət qədər yüksək idi. Və ona görə mən çalışırdım ki, öz ətrafımda həmin bu bilikləri başqalarına ötürüm. Yəni ki, o mənada kimsə üçün onları müəyyən hazırlıqlar keçməklə, müəyyənimiz üçün tam ki, universitetlərə hazırlamaqla və s. Belə kiçik ortamla yavaş-yavaş böyüyərəkdən necə deyərlər? Sonra dedin ki, niyə də yox? Niyə yəni, də bunu yox? Daha professional şəkildə tədris etmək. Belə deyim sizə, mənim bir tərəfdən mənim üçün uğurlu olan o idi ki, adətən biznes necə qurulur? Siz müəyyən bir plan qurursunuz, fikirləşirsiniz ki, müəyyən bir, belə deyim, bir action planınız olur, fikirləşirsiniz ki, okey, mən bunu edəcəm, bunun üçün mənə bu deməli resurslar lazımdır və s. Və mən bunu edəcəm. Məndə mərhələlər əks şəkildə başladı. O baxımdan ki, mən təkliflər üzərində dəyərləndirmə edib və ondan sonra təklif xoşuma gəldikcə həmin o deməli planımıza keçib və o planımızı tətbiq etməyə başladım. Bir tərəfdən o yaxşıdır ki, bəzən siz hər şeyi qura bilərsiniz, amma belə təkliflər sizə gələ bilməz ki, siz özünüzü tam göstərəsiniz və tam istədiyiniz yerdə olasınız və biznesiniz inkişaf eləsin, komandanız sizdən məmnun qalmış olsun. Məndə əksinə olduğu üçün artıq hər şey məndə hazır idi. Artıq biz plana keçməliydik, əkt etməliydik. Ondan sonra mən artıq hər şey məndə okey idi deyə və ondan sonra təhsilin hamısına qayıdanda mənim üçün daha rahat oldu. Amma o təkliflərin gəlinməsinə qədərki müddət çox uzun idi əslində sizə deyim. Yəni ki, bunun üçün mənim bir rahat, belə deyərdimsə, 7 ilim gedirdi. Yəni. Eyni zamanda bax bu 7 ildə sən boş dayanmamısan. Dedi ki, təhsil, iş həyatın və digər bir məsələ hazırda eyni zamanda ölkəmizdə fəaliyyət göstərən kifayət qədər iri bir şirkətdə sığorta üzrə mütəxəssis olaraq çalışırsan, bir çox işlər görürsən. Elə təsdiqlərsən ki, bax bizdə də sığorta ilə bağlı son dövrlər bu bir növ çox yayılmağa başlayıb. Əvvəl daha çox eşidirdik ki, məsələn, məcburi və yaxud da icbari bu sığortalar var idi, amma hazırda könüllü şəkildə hər bir mülkünü, hətta öz sağlamlığını, hətta dünya təcrübəsində də var ki, bu səsini, gözəlliyini, üzünün quruluşunu sığorta etdirənlər də var. Yəni bizdəki sığorta məsələləri ilə bağlı biraz bizə məlumat verərdin. Necədir bu proses? Maraq necədir? Belə deyim sizə, yəni ki, Azərbaycanda olan sığorta və ümumiyyətlə xaricdə olan sığorta bir-birindən deməli, deməz idim ki, fərqlənir. Çünki Azərbaycanın sığorta sisteminə başlayanda xarici təcrübələri tətbiq edərəkdən, yəni onu tamamilə araşdıraraqdan, ondan sonra yəni tətbiq edərəkdən başlayıb. Fərqlilikləri kifayət qədər var. Deməli, fərqliliklərdən ən birincisi odur ki, Azərbaycan ümumiyyətlə bu bazarda yenidir. Eyni zamanda bayaq məcəndə qeyd elədiyiniz kimi, bəzi məcəndə deməli Avropa demə şəhərlərində və Amerikada görə bilər ki, xüsusi sığorta növləri var. Məsəl üçün, tutalım ki, kimisə pianoçular öz barmaqlarını sığortalaya bilər və s. Bu, əlbəttə ki, Azərbaycanda bu cür formada deyil. Bizim hələ bir sığorta məhsullarımız yoxdur. Xaricin özündə də bu belə bir unik bir sığorta məhsullardır. Yəni, deməz idim ki, hamı bundan istifadə edir, qətiyyən yox. Deməli, ən böyük fərqliklərdən də başqa ondan ibarətdir ki, bazar, yəni ki, Azərbaycan bazarı ilə Avropa bazarı, ümumiyyətlə Amerika bazarı çox fərqlidir. İştirakçılara fərqlidir. Deməli, biznes təklif edənlər və biznes alanlar arasındakı fərqlər kifayət qədər böyükdür. O baxımdan ki, yəni, insanların da agahlığı kifayət qədər olmalıdır. Yəni, Azərbaycanda bu yeni bir sektordur. Etibar məsələsinin formalaşdırılması üçün biraz vaxt lazımdır. Ümumiyyətlə, maliyyə sektoru artıq dayanıqlı və daha davamlı və daha etibarlılıq prinsipinə söykənib. Biraz da insanlar daha çox agahlasalar ki, onlar nə edirlər, bu daha yaxşı olar əlbəttə ki. Yəni ki, bunun üçün də müxtəlif proqramlar keçirilir əlbəttə ki, hər bir insana yetişmək üçün. Biz bizə vaxt lazım olacaq. Amma yəni bütün ölkələr bu vaxt periodundan keçiblər. Biz də keçəcəyik inşallah.
Zinət, bax, hər bir iş prosesində, yəni ilk iş günü həqiqətən çox həyəcanlı olur, maraqlı olur. Sənin bax iş təcrübən var, artıq 7 illik təcrübən var. Maraqlıdır ki, bax bu illər ərzində maraqlı hadisələr sənin üçün yadda qalan, gözlənilməz deyək ki, nələr olub? İlk iş günüm mən çox yaxşı xatırlayıram. Mən çox maraqlı idi ki, 9-dan 6-ya qədər insan necə bir iş yerində otura bilər? Həm də birinci gün sən bilmirsən nə iş görəcəksən. Yəni nə işlə məşğul olacaqsan, hansı işdə başlayacaqsan və harda qutaracaqsan, sən nə etməlisən? Saat içində qutarmalısan, içində çıxmalısan, ümumiyyətlə heç kimi tanımırsan. Mənə birinci gün o qədər maraqlı idi ki, yəni insanlar necə bacarırlar ümumiyyətlə 9-dan 6-ya qədər bir iş yerində oturmağı və ümumiyyətlə o vaxt necə gəlir keçir. Və yadıma gəlir ki, həmin o birinci gün qutarandan sonra mən evə gəldim və mən ancaq həmin gün yatdım axşam. Fikirləşdim ki, yəni o qədər insan yorulmuşdu, yəni bir şey etməmişdim, o qədər yorulmuşdum ki. Bu ilk 3 gün belə davam elədi məndə. Ondan sonra bilirsiniz necə, mən indi desəm ki, məsələn 9-dan axşam saat 12-yə qədər işləyirəm, siz yəqin ki, mənə inanarsınız. Bilmiyorum, inanarsınız mı, inanmazsınız mı? Yəni, siz insanın özünü proqramlaşdırmasına o qədər çox böyük şey asılıdır ki. Çox vacibdir ki, işçi işə getirmişdən əvvəl mütləq iş yerini tam rahat şəkildə araşdırsın. Hətta işçiləri belə müxtəlif sosial vasitələrdən araşdırsın ki, bilsin ki, hansı yerdə işləyəcək. Çox vacibdir ki, iş yerində məhəlləgər özünə qarşı inam formalaşdırma, bu çox vacibdir. Eyni zamanda çox vacibdir ki, məsuliyyətli bir işçi olmaq, işləri vaxtında və düzgün qaydada yerinə yetirmək duyğusu çox vacibdir. Eyni zamanda düzgün qərar verici şəxslər olmalıdırlar məncə. Bu, aslı deyil ki, mütləq yəni, rəhbər bir şəxs olmalıdır. Xeyr, köməkçi vəzifəsindən çalışan bir insan belə deməli, düzgün qərar verməlidir. Ən çətin vəziyyətdən çıxış yolunu tapmaq üçün deməli, lazım olan bacarıqlar həmin o insanlarda olmalıdır. Eyni zamanda, belə deyərdim ki, sizə dinləmə qabiliyyətləri çox yüksək olmalıdır həmin o insanların. Çünki siz bir tək başa düşməlisiniz ki, siz nə edəcəksiniz, birinci çox yaxşı onu qəbul etməlisiniz, ondan sonra o işi başlamalısınız. Deməli, eyni zamanda deyə bilərdim ki, kommunikasiya bacarıqları həddən artıq vacibdir. Kommunikasiya bu, yalnız sizin şirkət olaraq və ya ki, sizin bir təşkilat olaraq başqa bir təşkilatla olan kommunikasiyanız deyil, iş daxilində olan kommunikasiyanızdan çox böyük şey asılıdır. Yəni ki, nə qədər ki, siz bu cür xüsusiyyətləri göstəricilər çox olacaq, siz o qədər çox uğurlu olacaqsınız. Bunu deyərdim. Sonda istəyirəm, bax, bu cür uğurlu xanımın maraqlıdır ki, AÜS-də vaxtı əgər olursa, onu necə təşkil edir ki, o da səmərəli olsun, vaxt itkisi olmasın, həm yorğunluğu getsin, həm də ki, o da bir səmərəli şəkildə dincəlmiş olsun. Bilirsiniz necə edirəm, mən son zamanlarda oradan da dincələ bilmirəm sözün əsl mənasında. Amma əgər söhbət dincəlməkdən gedirsə, bunun da çox düzgün şəkildə təşkil etmək lazımdır. Yəni, düzgün qurulmalıdır, necə deyirlər, dincəlmək. Məsəl üçün, ümumiyyətlə, insanın hobbisinin olması insanın nə dərəcəsində dünya görüşünün geniş olmasından və ya da ki, olmaqla dünya görüşünü inkişaf etdirməkdən birbaşa belə deyim, sıx şəkildə əlaqəlidir. Ona görə, deməz idim ki, asudə vaxt anlamalıdırlar ki, onların maraqları nədir, məsəl üçün. Yəni, məsəl üçün, talım ki, maraq yalnız axı, talım ki, bir sahə yüzdə yekinlaşa bilməz, yəni, hamı edir deyə, mən də bunu edim demək düzgün deyil. Ona görə daha çox məsəl üçün ki, doğrudan mən bunu edəndə zövq alıram və həmin sahənin üzərinə keçinəm. Bəlkə doğrudan da bu hobbilər onların gələcəkdə, məsəl üçün, onlar üçün müsbət bir qatqıları olacaq, o isə həm iş fəaliyyətlərində, həm də ki, ümumiyyətlə, belə deyim, bir insan olaraq necə deyərlər. Yəni ki, onların da vaxtını düzgün tənzimləsələr, mən adətən, deməli, asudə vaxtlarımı həftə sonlarına saxlayıram, əgər olursa belə deyim. Və indiki halda mən həftə sonunda öz asudə vaxtımı, öz ailəmlə keçməyə üstün tuturam. Çünki eyni zamanda həm də gənc anasan, iki övladın var və onlara da vaxt ayırırsan. Bəli, bəli. Çünki siz insan o qədər başqa şeylərdən məşğul olur ki, fikirləşirsən ki, uşaqlarla məşğul olanda, uşaqlara vaxt ayıranda bu daha, belə deyim, bütün fikirlərin hamısı dağılır, ancaq ona konsentrasiya olursan və doğrudan da əgər oynayırsansa uşaqlarla həm momentdə dincəlirsən, yəni mənim üçün asudə vaxt, yəni ailəmdir, belə deyərdim. Və eyni zamanda, məsəl üçün, talım ki, çünki bilirsiniz necədir, mənim indi gördüyüm iki iş biraz fərqlidir və gördüyüm özümü dediyim kimi, məsəl üçün, müəyyən qədər insanlarla ünsiyyətdə olmam, nə isə öyrətməyim, bu elə özü də mənim üçün bir hobbidir, belə deyərdim. O baxımdan ki, yəni bu zaman siz özünüzü gərgin, belə iş rejimində hiss eləmirsiniz. Siz sadəcə olaraq mən
məlumatlarınızı paylaşırsınız və həmin o insanlar deməli onu götürürlər. Bu eyni zamanda məlumat alqı satqısı, eyni zamanda sosial əlaqələrdir. Eyni zamanda deməli yeni insanları tanımaqdır. Yəni bir çox... sözlə sevdiyin işlə məşğul olduğun üçün elə də çox yorulmursan deyə bilərik. Belə demək olar, bəli. Zinət, sənə təşəkkürümü bildirirəm. Çox sağ ol ki, gəldin. Bax bu cür təcrübələrini bizimlə, gənclərlə bölüşdün və sayəndə deyək ki, maraqlı bir veriliş alındı. Təşəkkür edirəm. Çox sağ olun. Mən minnətdaram dəvətiniz üçün. Mənim üçün çox xoş oldu. Sadəcə ən sonda onu demək istəyərdim ki, gənclərdən əgər söhbət gedirsə, mütləq şəkildə, yəni ki, belə deyim, məqsədlərini aydın müəyyən etsinlər. Bilsinlər ki, doğrudan da hansı işlə məşğul olmaq istəyirlər və sevdikləri işin nəyi ki edə bilirlər, doğrudan da o işdə uğurludurlar, o işin dalınca getsinlər. Yəni ki, məsəl üçün o vacib, yəni kütlə arxasınca qətiyyən qaçmasınlar. İnan mənə ki, əgər həmin o insan sevdiyi işlə məşğul olacaqsa və yaxud da ki, özünün uğurlu hesab etdiyi işlə məşğul olacaqsa, sonda 100% həmin insan uğur qazanacaq. Yəni ki, ola bilməz ki, o insan uğur qazanmasın. Ona görə məncə bunu etsinlər, öz vaxtlarını düzgün şəkildə müəyyən etsinlər. Yalnız universitet təhsilini alıb və də yalnız təhsil almaq növbətə kifayətlənməsin. Alsınlar, tətbiq etsinlər, təcrübələrini genişləndirsinlər. Həm özləri üçün, həm ailə üçün, həm də cəmiyyət üçün yararlı bir insan olsunlar. Təşəkkürlər. Mən minnətdarım. Magi olaraq hər gün gənclərimizin fəaliyyətini izləyirik. Görək, bugün onlardan nə xəbər var? Diqqət ekrana. Azərbaycanda ilk dəfə Erasmus Üstəgəl Gənclər Proqramının rəsmi əlaqə mərkəzi elan olunan Gələcəyə Körpü Gənclər İctimai Birliyi Bakı şəhərində Gənclər və İdman Nazirliyi, Gənclər Təşkilatları Milli Şurası, Salto Şərqi Avropa və Qafqaz Resurs Mərkəzinin və Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin əməkdaşlığı ilə Erasmus Üstəgəl Gənclər Proqramının yerli gənclər arasında təbliği ilə bağlı dəyirmi masa keçirdi. Buradakı görüşün məqsədi bir məlumat mərkəzi olaraq bizim həyata keçirdiyimiz Salto tərəfindən irəli sürülən imkanlar haqqında bildim. Həm məlumat vermək, həm Erasmus Plus proqramı haqqında Azərbaycanda hal-hazırdakı gənclərin iştirakçılığı, gənclərin fəallığı, hal-hazırda olan situasiya, vəziyyət və qarşıda olan planlar, çətinlikləri müzakirə etmək və belə deyim, ümumi müzakirələrdən sonra qarşı yeni məqsədlər qoymaq və o istiqamətdə çalışmaqdır. Proqram vasitəsilə yerli gənclərə təlim kursları, gənclər mübadiləsi və digər fəaliyyətlər üçün müraciət etmək və iştirak etməyin yolları və faydaları haqqında məlumat verildi. Dəyirmi masa müddətində Salto Resurs Mərkəzi haqqında daha ətraflı məlumat aldıq. Onlar Azərbaycan gənclərinə hansı imkanları irəli sürürlər, onlar haqqında məlumatlandıq. Və daha sonra isə belə deyim, bizi maraqlandıran, Azərbaycan gənclərini maraqlandıran sualları ona təqdim etdik. Həmçinin Azərbaycanda gənclərin Erasmus Plus proqramına qoşulması ilə bağlı problemləri müzakirə etdik, onların həlli yollarını müzakirə etdik. Erasmus Üstəgəl proqramı ilə xarici ölkələrdə təhsil almaqla gənclər ünsiyyət və dil bacarıqlarını inkişaf etdirə və gələcək məşğulluqları üçün vacib olan bir sıra bacarıqlara yiyələnə bilərlər. Proqram çərçivəsində bakalavr, magistr pilələrində təhsil alan tələbələr və eləcə də akademik və inzibati heyət mübadilədə iştirak edə bilərlər. Azərbaycanımızın müstəqilliyi uğrunda müqəddəs savaşa atılmış və canından keçmiş milli qəhrəmanlarımızı xatırlayaq. Yusifov Zakir Tofiq oğlu 29 sentyabr 1956-cı ildə Bakı şəhərində dünyaya gəlib. Orta məktəbi bitirdikdən sonra Sasovski adına mülki təyyarəçilik məktəbinə daxil olub. Daha sonra Yevlax aviadəstəsində əmək fəaliyyətinə başlayıb. Eyni zamanda Bakı Dövlət Universitetinin Hüquq Fakültəsində qiyabi təhsil alıb. O, Respublikada ilk hərbi vertolyot eskadrilyasını yaradanlardan biridir. Onun bu bacarığı Qarabağda gedən döyüşlər zamanı da vətənin köməyinə yetişdi. Aprel ayının 11-də Füzuli-Xocavənd istiqamətində ilk dəfə hərbi vertolyot komandiri kimi havaya qalxdı. Bundan sonra cəsur komandir 100-dən artıq uçuş həyata keçirərək Əsgəran, Füzuli, Xocavənd, Tərtər, Ağdərə, Şuşakənd uğrunda gedən döyüşlərdə iştirak etdi. 1992-ci ilin 11 oktyabrında isə Zakir Yusifov son uçuşunu həyata keçirdi. Səfiyan kəndindəki əməliyyat zamanı onun vertolyotu vuruldu və bütün heyət həlak oldu.
Azərbaycan Respublikası Prezidentinin 5 fevral 1993-cü il tarixli 457 saylı fərmanı ilə Yusifov Zakir Tofiqoğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. Bakı şəhərində Şəhidlər Xiyabanında dəfn edilib. Vaxtı ilə təhsil aldığı 194 saylı orta məktəb və Bakının Nizami rayonundakı küçələrdən biri şəhidin adını daşıyır. Bugünlük bu qədər maqlar, sizə daim fəaliyyətdə olmaq arzuluyuram. Unutmayın ki, uğur yalnız şansa bağlı deyil, onu qazanmaq və qorumaq lazımdır. Arzularınıza doğru daim hərəkətdə olun, təhsilinizi artırın və çalışın. Gözəl nümunələr bu yolun sonunda hökmən uğur aparıb çıxaracaq. Görüşərik.